Hörmətli izleyiciler, haberi daha çok insanın görmesi için videonu beğenen ellerini sert görmesin. 28 May Müstəqillik günü ile əlaqədar olarak 5 günlük iş rejiminde çalışan məktəbə qədər ve ümumi təhsil müəssisələrində mayın 27-si haftanın son iş günüdür. Bayramdan sonraki ilk iş günü mayın 31-idir. Bu barədə Gündem Azad Təhsil Nazirliyinə məlumat verilib. 6 günlük iş rejimində fəaliyyət göstərən məktəbə qədər və ümumi təhsil müəssisələrində də mayın 27-si həftənin son iş günüdür. Bayramdan sonraki ilk iş günü isə mayın 30-u müəyyən olunub, məlumat da vurğulanıb.